Salam Real TV izləyiciləri. Bugün Azərbaycan Dövlət Dram Teatrının səhnəsində xalq artisti Amalia Pənahova ilə vida mərasimi keçirilir və Amalia Pənahova tanınmış teatr və kino aktrisası kimi tanınırdı və Azərbaycan SSR Dövlət Mükafatı layiqdir və xalq artisti fəxri adına da layiq görülmüşdü. Və onu bildirim ki, Amalia Pənahova uzun müddətdir ki, xərçəng xəstəliyindən əziyyət çəkirdi və o 1945-ci ildə Gəncə şəhərində anadan olmuşdu və bugün onunla vida mərasimi keçirilir və vida mərasimində Azərbaycan Respublikasının Mədəniyyət Naziri Əbülfəz Qarayevlə iştirak edir. Və artıq ikinci kursda oxuyaraq dram və kino aktyorluğu fakültəsində o vaxtı rejissor Tofiq Kazımovun dəvəti ilə ilk dəfə səhnəyə çıxaraq İlyas Əfəndiyevin Sən Həmişə Mənim Məsəl tamaşasındakı Nagilə obrazını yaratdı və o bu səhnədə ilk qələmə olmuşdur. Ondan sonra düz 28 il Amalia xanım bu səhnədə xalqımıza böyük bir obrazları bəxş etdi. Onun yaratdığı obrazların sırasında Azərbaycan səhnəsinin ən uğurlu nümunələri kimi də cəmiyyətimizin tərəfindən dəyərləndirilmiş və tarixdə öz layiqli yerini tutmuşdur. Natavan, Şahnaz, Nərmin, Nargilə, Aynur, İlyas Əfəndiyevin Xurşudbanu Natavan, Maxta dağlarda qaldı, Sən həmişə mənimləsən, unuda bilmirəm, bizim qəribə təliyimiz, Billur Sarayda, Medea, Anuvin Medeyasında, Afeliya, Şekspirin Hamletində, Tomris, Altunbay Tomrisi, Nigar, Şindlerin qanlı Nigar, Təhminə, Anarın Təhminə və Zaur, Zərifə, Sabit Rəhmanın Nişanlı Qız və başqa rolları ilə dərin psixoloji yozumu ilə həmişə seçilirdilər. Aktrisa kino səhnəsində də çox uğurla fəaliyyət aparırdı. Onun Əhməd Faradadır, Qərib Cillər Diyarında, Arxadan Vurulan Zərbə, Babək, Qəribə Adam, Gözləməni, Ömrün Yolları, Cəzibə Qüvvəsi, Şamdan kimi bədii filmlərdə müxtəlif şəkli yadda qalan rola oynamışdır. Amalia xanım 1992-ci ildə Azərbaycanın müstəqilliyin ilk ilində bələdiyyə teatrı yaratmış və bu teatrı orta və yaşlı nəsillə yanaşı gənc istedadlı aktyorların da cəlb edilmiş və onların yaradıcılıq qabiliyyətini inkişaf etdirmək üçün var qüvvə ilə çalışırdı. Məndə olan məlumata qədər bələdiyyə teatrının məşqlərinə Amalia xanım xəstəxanadan da 2 həftə bundan öncə çıxaraq gəlib baxırdı tamaşaların məşqlərinə və ondan sonra təzədən xəstəxanaya qayıdırdı. Amalia xanım tələbələrlə, gənclərlə çox işləyirdi. O, universitetin professoru və öz istedadını bölüşmək qabiliyyətinə olan bir insan idi. Cəmiyyətdə çox böyük nüfuza malik olmuş, insanların tərəfindən sevilən insan bu cəmiyyət üçün də ictimai sahədə də öz əziyyətini əsirgəmədi. Milli Məclisin üzvü oldu, orada komissiyanın işində çox fəal iştirak edirdi. Azərbaycan mədəniyyətinin, təhsilin, sənətinin çox böyük bir qanunvericilik bazanın yaradılmasında öz dəyərli töhfəsini vermişdir. Amalia xanım nəinki Azərbaycanda, digər ölkələrdə də müxtəlif sosial layihələri, yaradıcılıq layihələri gerçəkləşdirirdi. Heç də təəssüf deyil ki, onun aldığı mükafatların sırasında həm Birləşmiş Millətlər Təşkilatının nişanları vardı, həm Türkiyənin, həm Rusiyanın, həm İsveçrənin müxtəlif teatr xadimlərə təqdim olunan ən yüksək layiq görülən insanların deməli mükafatlarına layiq görülmüşdür. Azərbaycan sözsüz ki, ona xüsusi dəyər vermişdir və sizə məlumat vermək istəyirəm, xəbər vermək istəyirəm ki, dünənləri biz bu xəbəri eşidəndə hörmətli cənab prezident İlham Əliyev cənabları, hörmətli Mehriban xanım şəxsən başsağlığı verdilər və bütün bu yas mərasimin ən yüksək səviyyədə təşkil edilməsinə müvafiq tapşırıqlar vermişdi və dərin hüznlə ailə üzvlərinə öz başsağlarını çatdırmağa mənə tapşırıq verdilər. Amalia
xanım unudulmaz bir aktrisadır və onun yaradıcılığı həmişə Azərbaycan xalqının tərəfindən yazdığı incəsənət salnaməsində özünə məxsus dəyərli bir yer tutacaqdır. Heç kəs bu dünyada əbədi yaşamış. Bugün Amalia xanım haqq dünyasındadır. Lakin onun yaratdığı əsərlər, onun yaratdığı obrazlar, onun hazırladığı tələbələr, yeni gənc nəslin nümayəndələri xalqımızla bərabər olaraq daimə yadımızda, ürəklərimizdə yaşayacaq və onun əziz xatirəsi həmişə bizimlə olacaqdır. Allah ona rəhmət eləsin.